İster. Buyur. Ben telefonda görürüm. Yani ne öğrendikse biz balaca yaşlarda daha çok öğrendik. Hı. Telefonlar yani daha çok mesela ben tanışlarım var çok. Hı. Telefon alana kadar o kadar yani derslerle meşgul olur ki o kadar yani tarihin derinliklerine gitmeyi, tarihi daha yaxşı öğrenmeye çalışır ama aynı zamanda telefon alandan sonra yani müxtəlif oyunlar var ki onlara daha çok maraq gösterir ve Görsünüz bak siz artık de hanım, siz de görsünüz mü? Siz de Türkler kimi, o Anadolu Türkleri kimi at belinde dövüşmeye meyillisiniz. Yani sanki bilmiyorum bizim bu belə deyə də tariximizdən gələn biz dövlətçiliyimizi ancaq ordumuzdan, ordu silahlı qüvvələrimizin hesabına. Amma mən məsələn Avropanın inkişaf etmiş ölkələrinin bayaq təcrübələrini qeyd elədim. Onlar amma fəlsəfə ilə, ideologiya ilə, elmi baxışlarla qururlar. Amma biz də sanki fəlsəfənlə və yaxud da elmi baxışlarla qurmurlar. Yəni başqalarının biraz öncə dediyim kimi Əli Bəy Sözlü Əhməd Bəyoğlu məhz Fransız maarifçilərin və yaxud da Yunan filosoflarının fikirlərinə bəhrələnib qururlar. Yəni bu baxımdan mən gənclərim istəyərdim ki, bu barədə fikirlərini bildirsinlər. Yəni ən azından bu tənqidə münasibət bildirsinlər. Bəlkə razılaşmaya bilərlər. Yəni mən bu barədə istəyirəm ki, gənclərimiz fikir bildirsinlər. Yəni aktiv olun gənclər. Yəni burada Məhəllə gərək heç bir problem yoxdur. Yəni burada etik çərçivədə məsələləri müzakirə edirik. Buyurun. Kimsə bu məsələdə fikir bildirmək istəyən var mı başqa? Sədaqət Ben xanım, düşünürüm. buyurun, buyurun. Təbliğattan çok şey asıldı. Çünkü özür istedim. Bugünlerim Bayram Nurlu'nu hamı tanıyır. Bəli. Çünkü onun hakkında her Hı-hı. yerde paylaşılır. Ama ben haradasa elə bir video, elə bir paylaşım görmürüm ki orada ya ateşperestliğe ait neyse olsun. Yani biz elə bir şeylerin heç birisinden faydalanmırız. Mesela ben indi bugün təlimdəyəm, bugün bilirəm ki elə bir şeyler mövcuddur. Ama ben olmayan bir şey, yani məlumatım olmayan bir şey, ben haradasa necə aktarabilirim ki elə bir şey var. Bunun hakkında maraqlanır. Bilirsiniz xanım, mən sizinle tamamıyla razıyam. Ama bilirsiniz bunu alimler, profesörler, tarihçiler, yani Azerbaycan'da xeyli elmi dərəcəsi olan insanlar var. Milli Elmi Akademiyasında çok təcrübəli insanlar var. Onlar bu məsələni qaldırmalıdır. Mən televiziyalarda təəssüfləndiyim məqam odur ki, ancaq xəbər portalı kimi yazırlar ki, o çərşənbəniz mübarək, vəssalam. Amma məsələn biz təlim səviyyəsində həm praktiki, biz, bugün mən şəxsən bugün praktiki formada təlim keçirməyi özümə borc bildim. Çünki istəmədim ki insanlar yeni darıxdırıcı olsun. Çünki indi darıxdırıcı deyəcəklər. Əlbəttə mən indi keçən təlimlər formasında keçirsəydim, mən əlbəttə irad bildirəcəydilər ki, biz bunu eşitmişik də, təkrar bizə nə bax çatdırırız. Mən istədim ki biraz onu bilinməyən, keçən təlimlərdə edə bilmədiyim şəkildə edim. Yəni indi irad bildirənləriniz varsa buyursun. Yəni məmnuniyyətlə iradlarınızı hazıram. Yəni adlarınızın tuşlanmasına hazıram. Buyursunlar. Səməd Tamella xanım mikrofonu açardı. O çox maraqlı bir məsələni qaldırır. Deyir ki, bu mövzu üçün hazırlaşmışsınız. Yəni sırf belə deyə də demək istəyir ki, biz şablonlaşmışıq. Yəni ancaq bu mövzuda fokuslanmışıq. Yəni burada çaynizmdən söhbət edildi, Duperandan söhbət edildi. Onun üçün biraz o mövzulara fokuslana bilmədik. Necə? Yox, əgər düşünürsünüzsə özür istəyirəm, o baxımdan demək istəmədim. Prost, yəni dediniz mövzudan kənar bir şey olmasın. Mən ümumiyyətlə mövzudan kənar bir mövzu var ki, çox düşündürür, amma elədir ki, bilmirdim də kimdən soruşmaq lazımdır. Aha. Mən sizə qulaq Bugünkü asmaq mövzu istəyirəm. ilə bağlı sizin hər hansı bir iradınız var mı ki, bax bu mövzuda siz yanlış bir fikir söylədiniz, yanlış qənaətə gəldiniz. Mən çünki bəzən tənqid eşidəndə özümdən nəticə çıxarıb səhvimi düzəldirəm və gələn təlimlərdə bu səhvə yol verməm. Yəni elə bir səhvim oldu mu bu təlimdə? Bax bugünkü təlimdə hər hansı bir məsələni mövzudan Yox, kənarlaşdırdım falan. mən sıfırdan depoladım. Yox, mən sıfırdan depoladım. Çünki mənim heç bir məlumatım yoxdur. Mən bilmədim. Düz oldu ya, yoxsa səhv oldu. Amma belə məntiqən Məsələn, görəndə siz sıfırdan uzağa depoladım. getməyə də, məsələn, siz Sovet dövründə bilməm yaşamısınız. Siz neçənci il təvəllüdlüsünüz? 93. Ha, yəni siz müstəqillik dövründə. Ən azından siz 2000-ci illərdə, məsələn, Heydər Əliyevin, yəni uşaq olardınız ola bilərsiniz. Heydər Əliyevin, məsələn, Novruz bayramının keçirilməsi və yaxud da Cənab Prezidentin dəfələrlə çıxışında olub. Məsələn, siz belə bir sual verin. Niyə görə Azərbaycanda Milli Avropa oyunları keçiriləndə, məsələn, birinci Avropa oyunları 2015-ci ildə keçiriləndə Avropa qitəsində olan bilirsiniz də millətlərin 90% Xristian dinə mənsubdur. İndi orada məzhəblər də var. Pravoslavlıq, protestantlıq və
katolik məzhəbi var. İslam məsələn çox az bir səsi 10% deyək ki Almaniyadır, Makedoniyadır, Bosniyadır, Avropa qitəsində müsəlman dininə məxsus və ya da Türkiyədir. Çox az bir qismi 10% demək olar ki müsəlman dininə məxsusdur, İslam dininə məxsusdur. Necə olur ki ateş belə deyək də kilsədə, sinagogda, məsciddə deyil, məhz atəşkar məbədində. Bunu mənə siz izah verə bilərsinizmi Tamilə xanım? Nəyə görə məhz birinci Avropa oyunlarının belə deyək də Olimpiya məşəli məhz atəşkar məbədində yandırdı. Siz yəqin ki onu izləmişdiniz, ola bilsin ki siz yəqin ki könüllü də olmuşsunuz, bilmirəm. Buyurun. Bilirəm. Yəni bunun səbəbi siz necə görürsünüz ümumiyyətlə? Buyurun. O da özü bir təbliğatdır. Yəni ora gələnlərin hamısına bildirmək istəyir ki bizdə atəşkar. Yəni biz belə deyək də Xristian dininə, Müsəvi dininə, İslam dininə öncə biz atəşpərəsi dünyaya peyğəmbər bəxş eləmiş bir millətik yəni. Belə mi demək istəyirsiniz? Aha, eynən. Yəni, bu da təbliğatla bağlıdır, bəli. Səbinə xanım yazır ki, Novruz bayramı İslam dininə zidd bir bayramdır. Mənim fikrimcə şəxsən bir ayəcə keçirmir bu bayramı. Mən tamamilə razıyam və bunu anlayışla qarşıdım. Belə də ola bilər. Çünki, məsələn, mən şəxsən atəşpərəsliyə inanıram, tanrısalığa inanıram. Amma mən o demək deyil ki, digər dinlərə qarşı düşmənçiliyim var, ən asılı bir iradım var ki, yəni vicdan azadlığı var konstitusiyada. Amma yenə də deyirəm, burada dünya görüşü fərqi var. Yəni dinə dinin mahiyyətindən doğan fəlsəfi baxışdan doğan bir məsələ var. Məsələn mən şəxsən ağa və köləlik prinsipini qəbulləmirəm. Yəni İslam dinində deyilir ki, sən Allahın qulusan. Peyğəmbər özü də belə Allahın qulu hesab edir, bəndə hesab edir. Məsələn mən bu baxışı qəbulləmirəm. Yəni mən hürufiliyi qəbul etdiyim üçün, yəni vəhdət vücud fəlsəfəsini qəbul etdiyim üçün, yəni elə bir ki səma ilə, yəni təbiətlə Tanrı arasında bir idraki bir bağlılıq olduğuna görə, enerji bağlılığı olduğuna görə mən təbii ki onu baxışı qəbul etmirəm. Yəni bu mənim subyektiv fikrimdir. Razılaşmaya da bilərsiniz. O baxımdan mən İslam dünya görüşü ilə atəşpərəsi dünya görüşü arasında bir ziddiyyət olduğunu düşünürəm. Yəni ona görə də bu təbii qarşılam. Yəni Ramazan bayramıdır, Qurban bayramıdır və ya da Məhərrəm ayıdır. Məsələn mən şəxsən fərd olaraq keçirmirəm. Keçirənləri də heç vaxt bildirmirəm. O özünün dini seçimidir, əqidəsidir. Çünki atəşpərəslik heç bir halda kiminsə diktə eləyə bilməz. Çünki yenə deyirəm, burada tövsiyə xarakterli məsələ var. Biraz öncə dediyim kimi. Amma İslam dinində tövsiyə xarakteri deyil. İslam dinində baxmayaraq ki, deyirlər məcburiyyət yoxdur, Qurani Kərimdə deyilir. Amma İslam dinində bəyənmədiyim xüsusiyyət odur ki, insana qul səviyyəsində baxırlar, bəndə səviyyəsində baxırlar və cənnətə, cəhənnəmə də o cür baxırlar. Yəni sanki cənnətdə deyirlər ki, insan üzr istəyirəm bir əxlaqsız bir azadlıq anlaşılır. Çünki cənnətə getmək istəyən insan xeyir əməl görməlidir. Amma orada sanki sənə şər əməli verirlər, şər həyatı verirlər ki, lüks həyatı verirlər. Amma cəhənnəmdə isə bunun tam əksinə verirlər. İnsana əzab dadırlar. Və insan təbii ki, o əzabı dadmaq üçün, müəyyən dərəcədə çünki maddiyyata bağlandığı üçün, insan maddiyyata meyilli olduğu üçün insan günahlara gedir. Yəni zina edir, qumar oynayır və yaxud da oğurluq eləyir. Yəni Zərdüşt Peyğəmbər də deyir ki, insan əgər başqasının mülkiyyətinə qəsb edirsə, o oğrudur. Əgər o gedib icarəyə götürürsə hansı bir mülkiyyəti, geri qaytarmırsa, o artıq soyğuncudur. Yəni görürsünüzmü, hətta burada belə düstur var. Yəni xeyir söz, xeyir